oturlar, oynayırlar, rəsim çəkirlər, təkrar biliyin anasıdır deyib riyazi məsələlər həll edirlər. Bir sözlə, həm yoldaşları ilə vaxt keçirir, həm də il ərzində qazandıqları bilikləri möhkəmləndirirlər. Bizim yay məktəbində çoxlu maraqlı dərslər keçirik, bilmədiyimiz məlumatları öyrənirik, çoxlu maraqlı oyunlar oynayırıq, ekskursiyaya və gəzməli yerlərə səyahət edirik. Məryəm, salam. Sən nə misal həll edirsən? Mən burada birinci sınıfa aid misallar həll edirəm. Yay məktəbində belə bir şeylər eləyirik, maraqlı oyunlar keçiririk. Yay məktəbi məncə maraqlıdır. Çünki rəqslər eləyirik, oyunlar keçiririk. Bu ilk gündə çox maraqlı oldu. Bizim üçün oyunlar keçirdi, rəsimlər çəkdi. Mənim üçün maraqlıdır. Yəni, çox maraqlıdır. Qışdan fərqlisi, qışda məsələn evdə oturuq, sıxırlıq. Amma yay məktəbi isə gəlir, dostlarımızı görür. Yay dəstəri yaxşıdır, xoşuma gəlir. Evdə də həmişə yay dəstəri keçirirəm. Evdə Darxanda ən çox yay dəstəri ilə məşğul olum. Burada necə gedir yay təhsili? Maraqlı gedir, oyunlar keçirilir, yay tapşırıqlarını da burada eləyirik. Yay məktəbinin təşkilində məqsəd pandemiya ilə əlaqədar son tədris illərində təlim prosesində yaranmış fasilələrin nəticələrinin aradan qaldırılması, təhsil alanlara zəruri bilik və bacarıqların verilməsidir. Bu yay məktəblərinin əsas mahiyyəti ondan ibarətdir ki, həmin o pandemiya dövründə təhsildə yaranan, o qismən yaranan təhsildəki boşluqların aradan qaldırılması, şagirdlərin yenidən o həmin mövzuları təkrar etməsi, onların bilik, bacarıq vərdişlərinin daha da təkmilləşdirilməsi məqsədi ilə bax belə yay məktəbləri təşkil olunmuşdur. İki il ərzində biz pandemiya dövrü keçirdik. Həmin dövr ərzində uşaqların hansı çatışmamazlıqların olduqlarını, nədə problem yaşadığını, hansı problemlərlə üzləşdirildiyini açıq aydın gördük və onları aradan qalxızmaq üçün müəyyən qədər cəhd elədik. Amma biz bilirik ki, bu müddət ərzində aradan qalxızmaq heç də bir asan bir dövr deyil. Bir müəllim olaraq, məktəb olaraq bu Təhsil Nazirliyinin bu verdiyi qərarı çox bəyənirik və valideynlər də bunu dəstəkləyir. Yay məktəb ərzində ekskursiyalar, muzey dərsləri, açıq havada məşğələlər və digər öyrədici fəaliyyətlər nəzərdə tutulur. Məşğələlərdə təhsil alanlara müvafiq fənlər üzrə zəruri bilik və bacarıqlar veriləcək, bölmələr üzrə ümumiləşdirmələr aparılacaq, kompleks mövzular üzrə tapşırıqlar işlənəcək. İyunun 30-una dək davam edəcək yay məktəb ərzində dərslərin sayı və qrafiki şagirdlərin yaş xüsusiyyətləri nəzərə alınmaqla müəyyən edilir. Gülnar Elqarqızı, Ramin Qoca, Telesəhər.